Saç üçün əti doğramaq lazım birinci. İndi bu gün dana ətindən bişiririk. Sinirlərini təmizləyək. Ətimiz hazırdır. İndi quyruq doğrayaq. Ocağı qalayaq indi. Sacı qızdırmaq lazımdır. İndi qəşəngcə kartofumuzu doğrayaq. Biraz duz. Kartofu hazırlayaq. Qara istiot. Biraz da pul biber əlavə eləyək. Ağız tamına görə ədviyyat əlavə elədik. İndi qarışdırırıq. Quyruğa ataq, yağı çıxsın. İndi qəşəng bir dənə salat da hazırlayaq.
Təmizlədik kələmi. İndi incə doğrayaq ki, hamıya xoş olsun. Duzda bax eləyək. Smetanı da dabafqa eləyək. Bunları da salatın üstünə səpələyək. Lavrov listdən də dabafqa eləyək. İndi kartofu ataq yeməyə. Sarımsak.
Rüsüz ümidi de atak çok tatlı olurdu. Yemeğimiz hazırdır hocam. Yemeğimiz çok güzel pişipti. Bu kablar da özeli şimdi. Daha da geçen görsensin diye bu kaba çıkardılar. Salattan da çıkardılar. Süper.